Azərbaycan Prezidenti İlham Əliyev mayın 4-də İtaliyanın İqtisadiyyat və Maliyyə Naziri Pier Paolo Padoan'ın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Asiya İnkişaf Bankının Rəhbərlər Şurasının 48-ci illik toplantısının Bakıda keçirilməsinin önəmi qeyd olundu. Tədbirin yüksək səviyyədə təşkil olunduğu bildirildi. Ölkələr arası iqtisadi əməkdaşlığın genişləndirilməsi baxımından toplantının rolu xüsusi vurğulandı. Söhbət zamanı Azərbaycan ilə İtaliya arasında ikitərəfli əlaqələrin tərəfdaşlıq səviyyəsinə qalxdığı və uğurla inkişaf etdiyi vurğulandı. Əməkdaşlığımızın siyasi, iqtisadi, mədəni, enerji, ticarət, turizm, kənd təsərrüfatı və digər sahələrdə genişləndirilməsi ilə bağlı məsələlərə dair ətraflı fikir mübadiləsi aparıldı.